Salam dostlar, hər birinizi salamlayıram. Sabahınız xeyir olsun. İstəyirəm bugün belə bir sualdan açım edim sizə. Baxın görək kartlar sizə sizin barənizdə nə demək istəyir? Pis və yaxud da yaxşı ola bilər. O baxacaq kartlar, hansı kartlar çıxır. Sizə nə demək istəyir kartlar, belə deyək. Sizin barənizdə və yaxud da sizə ümumiyyətlə sizin barənizdə olsun. 3 variant olacaq dostlar. 1, 2, 3. Sizi necə görür kartlar? Yəni kimsiz kartlar içində, yəni sizə nə demək istəyir? Necə insansız demək istəyir? Necə görür sizi? Zəif və güclü yerləriniz belə olsun. 1, 2, 3. 3 variantlı dostlar. Mən birinci variantdan başlayıram. Ancaq özünüzü düşünün. Baxın görən kartlar sizin barənizdə nə demək istəyir? Yəni kartları buradan götürə bilsəm deyəcəm. Tak. Baxın. Birinci variant. Siz, bakıyorsunuz, böyük arkan çıxıbdı. Siz çox güclü insansınız. Yəni çoxunuz çox güclü insansınız. Öz problemlərinizi özünüz həll etmək iqtidarındasınız. Çox güclü insansınız. Baxın, bəzi problemləriniz var. Kartlar sizə nə demək istəyir? Və bu problemlərinizi həll eləməkdə qətiyyətlisiniz. Amma sizin problemləriniz var. Ola bilsin, biraz qara palasadasınız. Qara problemlər var. %100 var problem görürəm, var. Və kartlar sizə demək istəyir ki, siz çox güclüsünüz və mütləq həmən o problemi görürsünüzmü? Bu indi 2 dənə boş kart var. Bu kaldı da bu qara kart çıxdı sizə. Düz rəngi ağdı, amma mən özüm qeyd eləmişəm burada. Sizin hal-hazırda probleminiz var. Kartlar sizə deyir və ona da demək istəyir ki, siz güclüsünüz və qətiyyətli olun və həmən probleminizi mütləq həll edəcəksiniz və kartlar sizə demək istəyir ki, siz güclüsünüz, narahat olmayın. İkinci variant dostlar. Gerek burada açmazdı. Neyse, ikinci variant. Burada demək istəyir ki, kartlar siz qələbəni qeyd edəcəksiniz. Xeyir işlər olacaq, nəsə yığıncaqda olacaqsınız. Belə xoşlayansınız, əylənməyi, qısqancısınız demək istəyir. Və bundan əlavə də sizdə ehtimal çox ki, belə yığcam insansınız. Yığa bilən insansınız. Pul ola bilər, hər şeyi yəni yığa bilən insansınız. Və burada da çox böyük ehtimal sizin üçün həmişə qələbə vacibdir. Və həmişə də qələbə sizinlə olur və olacaq da. İnanın dostlar, əyalar da burada. Nə istədiyinizi bilirsiniz. Həmişə qələbə çalışırsınız, udursunuz, udacaqsınız. Və sizin üçün bu çox da vacibdir. Belə bir insansınız. Üçüncü varianta keçirəm. Üçüncü variant. Maddiyat. Burada da. Bugün nəsə bu videoya rastlaşan insanlar çox böyük ehtimal ki, çox güclü, çox xoşbəxt. Yəni belə insanlar da əgər hər hansı bir problemləriniz varsa, inanın ki, əla olacaq. Çünki kartlar çox gözəl çıxır. Sizin üçün də maddiyyat çox vacibdir ehtimal. Hamıya maddiyyat vacibdir, amma sizin üçün daha vacibdir. Sizin maddi uğurlarınız olacaq, çox güclüsünüz. Bəzi ola bilsin kimlənsə biraz fikir ayrılıqları ola bilər, bir qadınla yaxın insandır. Qayğıkeş insansız kartlar sizə deyir. Həmişə özünüzü bir fikirli olun. Bir fikirli olmalısınız. Konkretli. Heç vaxt belə fikirləşməyin. Yaxşımı? Çox güclüsünüz. Sizdə maddi uğurlar gözləyir. Sizə maddiyyatla əlaqəli hər şey əla olacaq. Hər şey.
güclüsüz, maddi uğurlar gözlənilir. Olacaq da, özünüzdə gözəl hiss eləyin, qayğıkeş insansınız, dəyərli insansınız. Sadəcə heç kəslə spor eləməyin, yəni mübahisə eləməyin. Özünüz özünüzə protip belə qarşı belə cürbəcür fikirlərə düşməyin. Hər şey gözəldir. Gözəl də olacaq. Bax belə dostlar, yenə imkan olsa açımlar eləyəcəm. Kanalımı izləyin. Əlaqə açımlar eləmək istəsəz, WhatsApp nömrəmi qeyd eləyəcəm. Əlaqə saxlayarsınız. Belə minnətdaram. Minnətdaram vaxtınıza görə.